Hörmətli izləyicilər, Ermənistanın xarici siyasət kursunun 2 və daha çox stulda oturmaq prinsipi üzərində qurulduğu artıq inkar edilməz reallıqdır. Rəsmi Yerevan Ermənistanı mümkün olan hər dövlətin xidmətinə təşviq eləməkdə israrla davranır. Hətta bunu eləyərkən xidmət olunan ölkələrin bir-birinə düşmən olduğuna belə həmiyət verilmir və bu Ermənistan kimi kiçik ölkə üçün yaxın gələcəkdə böyük geosiyasi təhlükələr vəd edir. Məsələ ondadır ki, Ermənistan bir tərəfdən Rusiyadan uzaqlaşıb, Qərbə yaxınlaşmaq istiqamətində addımlar atır, Rusiyanın iştirak etdiyi qurumların toplantılarını boykot eləyir, Kremlə münasibətlərini körləyir. Gərginliyin ən yüksəyə də çatmasına səbəb olan ittihamlar irəli sürülür və bunun Qərbdən gələn təlimatların nəticəsi olduğu da qətiyyən şübhə doğurmur. Ancaq eyni zamanda Ermənistan qeyri-leqal şəkildə Rusiyadan qaranlıq ticarət tuneli qurmaqla, çirkin maliyyə gəliri sistemi yaratmaqdan da imtina eləmiyib. Hərlə də Qərb mətbuatında Ermənistanın Rusiyaya sanksiyalardan yan keçməyə yardım göstərdiyi barədə müxtəlif məlumatlar yer almaqdadır. Həmin məlumatlara görə Ermənistanın öz iqtisadiyyatının imkanlarını aşan maliyyə gəlirləri Rusiyaya ötürülən sanksiya altında olan mallarla bağlıdır. Yəni Ermənistan Rusiya üçün qadağan olunmuş həmin malları ölkə əhalisinin ehtiyaclarını qat-qat üstələyən həcmdə idxal eləyir və sonra qeyri-leqal metodunla Şimal nəhənginə ixrac edir. Eyni zamanda Ermənistan bankları da Rusiyaya dünyanın müxtəlif ölkələri ilə sanksiyalardan yan keçməyə imkanlar yaradır. Və bəzi etimallara görə Kremlin Rəsmirvanın Rusiya lehinə demarşlarına maksimum səviyyədə tolerant yanaşmasının əsas səbəbi də məhz Ermənistanın bu qaranlıq ticarət ya tunelindən faydalanmaq istəyi ilə qeyd olunur. Təbii ki, Rəsmirəvanın qaranlıq ticarət tunelinin bir də əks tərəfə çıxış variantı da mövcuddur. Belə ki, bəzi məlumatlara görə Rəsmirəvan qəb siyasi dairələri ilə Rusiya lehinə də gizli anlaşmaya malikdir. Həmin gizli anlaşma Ermənlərinin müxtəlif variantlarda Ukrayna savaşında iştirakını nəzərdə tutur. Bu gizli anlaşmanın əsas icraçılarısı sırasında isə Ermənistanın beynaxaq bacısı Fransa xüsusilə olamalıcdır və bu barədə çəkviyət mənbərlərinə istinadla hətta Ermənistan mətbuatı belə məlumatlar yayılmağa başlayıb. Məsələ ondadır ki, Fransız hərbi təlimçilərinin Ermənistandakı əsas fəaliyyət hədəfi artıq məlum olub. Yayılan məlumatlara görə fransızlar heç də yalnız rəsmi ravana Ermənistan ordusunun rekonstruksiyası ilə kifayətlənmirlər. Onların fəaliyyət məqsədləri sırasına Erməni hərbçilərinin müəyyən təlim prosesini keçdikdən sonra yüksək ödənişləndən Ukraynada Rus ordusuna qarşı vurışmağa razılaşdırılması da daxildir. İlkin olaraq Fransız təlimçilərin 200 erməni həbsçini Ukraynada döyüşməyə razı salmağa nail olduqları bildirilir. Azad erməni həbsçilər Fransa da təlim düşərgəsində döyüş hazırlığı keçirlər. Həmin erməni həbsçilərin hamısının bir müddət öncə Qarabağdan təxsil edilərək çıxarılmış Ermənistan ordusunun tərkibinə aid olduğu da bildirilir. Və rəsmi İrvanın bir müddət öncə 200 erməni həbsçinin Fransa da təlim keçməkdə olduğunu etiraf eləməsi də bu məlumatların doğru ola biləcəyini sezdirir. Ancaq Rus qətindən sözdürülmüş məlumatlara görə Fransanın bir neçə təlim mərkəzi hazırda Erməni hərbçiləri qəbul edib. Fransanın Cayetqidanı təlim mərkəzində 1000 nəfər, Caylu təlim mərkəzindəsə təxminən 2000 nəfər erməni həbsçinin döyüş hazırlığı keçməkdə olduğu iddia edilir. Onu da qeyd etmək lazımdır ki, bu ilin sentyabrında Qarabağdan 12000 nəfərə yaxın erməni həbsçisi təcridə alınaraq Ermənistan'a göndərilib. Onların Ermənistan ordusunun tərkibində qaldıqları barədə isə hər hansı rəsmi etiraf mövcud deyil. Yəni bu hərbi kontingentin bütövlükdə fransız təlimçilərin ixtiyarına verilməsi ilə bağlı etimadlar mövcuddur və onların böyük səriyətin ən yüksək məbləğdə ödəniş qarşılığında Ukrayna savaşında Rusiya ordusu ilə vurışmağa razı salına biləcəyi hissə olunmur. Göründüyü kimi Ermənistan tədricən Qərbin Rusiyaya qarşı təhlükəli geosiyasi oyununun bir parçasına çevrilməyə başlayıb. Rəsmiravan Qərbin vədlərinə uyaraq hətta öz həbsçilərini belə satışa çıxartmağı məqbul hesab eləyir. Halbuki belə qaranlıq oyunlar heç də əbədi olaraq gizli qalmır. Həralda Rusiyaya qəbdən qaranlıq ticarət tuneli çəkən Rəsmiravanın buna paralel olaraq Ukraynaya Asker yardımı göstərməsi barədə məlumatlar artıq ciddi müzakirə mövzusuna çevrilib və bu gizli sövdələşmənin ifşa edilməkdə olduğu şübhə doğurmur. Digər tərəfdən Amerika və Qərbin Ermənistan ordusunun balansındakı Rusiya istehsalı olan hərbi texnikanın Ukraynaya göndərilməsi barədə də məlumatlar mövcuddur. Dövlət rəsmisi Rəvan bu barədə yayılan məlumatları dərhal təqzip etməyə çalışdı. Halbuki davamlı olaraq ziddiyyətli addımlar atan Ermənistanın rəsmi bəyanatlarına indi yalnız sadiqölə inana bilər və Rəsmirəvan etibarsız tərəf nəz olaraq güvənilməz geosiyasi ünvan izə bölünür. Onu nəzərə almaq lazımdır ki, Amerika və Qərbinin Rusiya istehsalı olan hərbi texnikanı satın alaraq Ukraynaya göndərməsi ilə bağlı çoxsaylı nümunə də mövcuddur. Belə ki, Şərqi Avropa bölgələrinin hərbi balansındakı Rusiya istehsalı olan döyüş texnikası eyni metodla Ukraynaya artıq göndərilib. Bu baxımdan Qərbinin indi də Ermənistandakı analoji hərbi texnikanı bu məqsədlərə yönəltmək niyyəti qətiyən gözlənilməz deyil. Üstəlik ondan nəzər almaq lazımdır ki, qaranlıq sövdələşmənin ifşa edilməsinə paralel olaraq Ukrayna rəsmi dairələrinin Ermənistanın doğru yolundan irəllədiyini bəyan elleyərək başınyan hakimiyyətini tərifləməsi də qətiyyən boşuna deyil. Eyni zamanda Kreml ilə hərbi müttəfiq olduğu halda rəsmi irvanın Ukraynaya xüsusi maraq göstərməyə başlaması da maraq doğurur. Həllal da iki ölkə arasında ən yüksək səviyyədə siyasi təmaslar şübhəli şəkildə intensivləşməyə başlayıb. Və belə düşünmək olar ki, həmin yüksək səviyyəli dəmaslarda boşuna deyilmiş. Əsl səbəbləri isə artıq tədricən indi ortuya çıxır. Belə anlaşılır ki, Rəsmi İravan Kremlə qarşı düşmənçilik fəaliyyətində qırmızı zisgiləri artıq çoxdan keçib. Hazırda Rusiya üçün Ermənistan 2-ci Ukraynaya çevrilib. Sadəcə Rusiyanın Ermənistana münasibətdə hansı addımları nə vaxt ata biləcəyi hələlik müəmmalı olaraq qalmaqdadır. Bu müəmmə aydınlaşmağa başlayacağı təqdirdə, Rəsmi İravanın Qərbin Ermənistanın əvəzinə Rusiyana savaşmasına ehtiyac olacağı da şka doğurmur. Halbuki başqalarının əvəzinə savaşmaq vərdişləri olmayan Amerika və Qərbin Ermənistandan fərqli olaraq buna ehtiyac belə duymayacağınısa elə indidən təxmin eləmək mümkündür. Hörmətli izləyicilər, Ermənistanın oyunbaz rəhbəri öz ampulasına sadiq de Nikol Paşinyan o gün olmur ki, maniakal cazısına yerli və beynəlxalq ictimai rəyi çaşdırmaq istəməsin. Peşəkar siyasi demoqoq kimi adamın ağ yalanı gerçək donunda sıxmaq işində müstəsna qabiliyyəti bəllidir, amma və lakin Əla Həzrət fakt bəzən o dərəcədə danılmaz və əvaz keçilməz olur ki, Nikol kimi manipulyaziyau stoların da onu məlumalamağa güc göstərmir. Nikollovayevic canlı yayımda Erməni vətəndaşın sualına cavablandırarkən deyib ki, "Əgər 2018-ci ilin inqilabı olmasaydı, bu gün Ermənistan Respublikasının müstəqil, suveren olmaq şansı olmaz idi." İnqilabın cüy Ermənistana müstəqil və suveren olmaq şansı qazandırdığını söyləməklə Soros və Nikol əlbəttə ki, tər təmiz blif eləyir, çevrilişə indi həm də bu yolla haqq qazandırmağa çalışır. Zira çörəyi ağzına yeyənlərin hamısı bilir ki, Paşinyan iqtidarı xüsusən də son 3 ildə Ermənistanı sadəcə bir qucaqdan Rusiya nağşını alıb digərinə, yəni, Qərbin, Amerika və Fransanın qucağına atmaqla məşğuldur. Nə suverenlik, nə müstəqillik. Vəziyyətin absurdluğu bir də ondadır ki, İran 5 il yarımda nə de facto, nə də de jure maska orbitindən zələc uzaqlaşmayıb. Qorxu biris etməyib. Nə fərqi? Cərcəh budur ki, kapitulyant ölkə rəsmi KDTMT-nin, Rus NATO-sunun, Avrasiya iqtisadi birliyinin və gömrük ittifaqının üzvü olaraq qalır. Qonşu ölkənin Türkiyə və İranla sərhədlərini hələ də Rusiya hüfrigləri qoruyur. Orada Rusiyanın 5000lik silahlı kontingenti, hərbi bazaları var. Ermənistanın hava məkanı, iqtisadiyyadı, energetikası bütünlüyünə Rusun nəzarətindədir və s. Yəni yalnız quru sözlər siyasi boşboğazlıq. Bunlara heç bir çatmır ki, Ermənistanın gərçək müstəqillik şansı bölgədə Rusiyanın və ya Qərbim maşası və əlaltısı olmağa yox, Azərbaycan və Türkiyəyənən təcili sülh müqavilələri imzalamağa bağlıdır. Şans, xilas, qurtuluş, hakimiyyət dəyişiklikləri ilə, inqilablarla yox, təfəkkür dəyişikliyi ilə incilidir. Paşinyan israrla təzədən Verosbek kəşf eləməyi ilə məşğuldur. Doğru inqilab olmasaydı, hakimiyyətə bir müddətə Qarabağ qlanı qalsaydı, ola bilsin Azərbaycanın vətən müharibəsi 2020-də olmaz idi mümkün olacaqdı. Sersarqisyan dövründəki 4 günlü April müharibəsi bunun tarixi və mühüm anons xəbəris idi. Çünki Erməni tərəfi nəinki keçmiş Dağlıq Qarabağ muxtar vilayətinin ərazisini, onun ətrafındakı rayonları da qaytarmaq fikrində deyildi. Özünü sülh güvərcanını kimi göstərməsinə rəğmən başinyan hökuməti də aşağı yuxarı eyni mövqe tutmuşdu. Bir qarış torpaq qaytarmamaq. Hərçəng Nikol Hiyləcər pir tezisi ortaya atmışdı ki, sülh anlaşması hər üç tərəfi, Azərbaycan, Ermənistan və Dağlıq Qarabağlıqları qanətməlidir. Təbii ki, bu da istisna idi. Hansı dağlı Qaraqay xalqı, hansı üçüncü tərəf münaqişədə ikinci tərəf olula. Boazmış kimi məxməri baş nazirin sevimli müdafiə naziri David Tonayan Amerika dolları kən yeni ərazilər uğrunda yeni müharibə şüarı ortaya atmış. Azərbaycanı təzə işğalla hədələmişdi. Azərbaycan Ermənistan ordusu Tovuz istiqamətində sərhəd təhribatı törətdi. Ağır döyüşlər getdi. Nəhayət 2020-ci ilin 27 sentyabri 44 günlük vətən müharibəsi və böyük nidalə şərəsi.